Görəsən nəyə görə ingilis dili öyrənənlər cəmi 1 ay sonra həvəsdən düşürlər? Cavabı bu podkastda. <laughs> Qatılıram ki, dostlar, təxmini 2013-cü ildən 2020-ci ilə qədər bu kurs sistemindəki, təbii ki, fasilələrlə olmuşdu bəzi hallarda İngiltərədə idim, amma 2015-ci ildən 2020-2021-ci ilə qədər aktiv şəkildə mən kurslarda olmuşam, çox hallarda dərs demişəm, bir zamalar deyək ki, direktor şəklində də işləmişəm. Nə görürdüm? Hər il Çox maraqlı bir trend var. İndi də bu davam edir. Yerə gəlmişə. Baxmayaraq ki mən kursda dərsdəm amma əminəm ki bu kurslarda baş verir. Həvəslə, böyük motivasiya ilə sentyabrda kursa ingilis dili öyrənmək məqsədi ilə başlayan tələbələr çox keçmişi cəmi 1 ay sonra, 2 ay sonra, maksimum 3 ay sonra kursu tərk edirlər. 2016-cı il idi. Özümcün belə bir müşahidə apardım. Dedim ki, bunun mütləq səbəbini öyrənəcəm. Görüm nə baş verir. Yəni 200-220 tələbə kursa yazılırdı sentyabr ayında və cəmi 1 e, aydan sonra onun deməli 30% e, kursu tərk edirdi. Sonrakı 30% isə ikinci ayda tərk eliyirdi. Və belə-belə bir də görürsüz ki, e, indi kurslar bunu yaxşı bilərlər. Həmişə sentyabr, oktyabr ayında çox sevinirlər ki, tələbələrimiz var. Dekabrda bir durğunluq yaşanır. Yanvarda demə ola çı kursda çox az adam qalır. Təzədən bu fevraldan sonra tələbələrin imtahanından sonra bərp olur vəsair vəsairə. Və mən bunu başladım. Bizdə o zaman menecer işləyən bir xanımdan xahiş elədim ki, dedim baxın kursdan çıxan insanlarla səmimi şəkildə zəng eləyin və soruşun, deyin ki, baxın burada utanmadan çəkinmədən bizə deyin. Nəyə görə kursdan ayrıldınız? Əgər məsələ metoddadırsa, məsələ dərsin keyfiyyətindədirsə vəsələ müəllimlə bağlıdursa, lap yaxşı deyin bunu bizə, çünki bir şirkətə bundan yaxşı yaxşılıq etməzsiniz. Mən baxaq, işləyək üzərimizdə, mən tənqidləri açıqam. Yox, əgər məsələ tamamilə fərqli bir mövzulardırsa ki, mənəsinə gördürmüşü tələbələr, bu tələbələrlə bağlıdır. 50% allarda. Yə, 10 üzərində mən artıq başlayım, bəzi müşahidələr aparım, bəzi bəzi videolar çəkərim və insanlara deyim ki, başa salım ki, izah edim ki, bax burdan qaynaqlanara. Və təbii ki, nəticələrin 70% göstərdi ki, tələbələr daha çox bu cümləni istifadə edirlər. Bilmirəm nə oldu, motivasiyadan düşdüm və yoxsa ki, artıq əvvəlki qədər həvəsli deyiləm. Kursa gələndə artıq yoruluram. Nə bilim, böyük motivasiyayla başladım, amma hal-hazırda onu hiss etmirəm və sairə. Yəni motivasiyaya bağlayırlar əksər tələbələr. Aydındı mı? Onuncu dostlar baxın, bu əslə çox normal bir şeydir ha. Bunun zamanında mən də bundan əziyyət çəkmişəm və inandırıram ki, bu gün mənə qulaq asan insanların əksəriyyəti də bu dəqiqədə bu məsələdən əziyyət çəkir. Çünki mən hələ də görürəm, nə olsun ki, dərsdə mən self-study ilə işlədiyim, ə, bu paket sistemlə işlədim, tələbələrdə də mən bunu müşahidə edirəm. Həcər olaraq həmişə deyirəm ki, baxın, mən bilirəm sən 1 həftədən sonra nədən şikayət edəcəksən, 1 ay sonra mənə nə deyəcəksən, çünki əzbərləmişəm. Baxın yoldaşlar, dəfələrlə demişəm ki, motivasiya çox kövrək konsepti. Biz motivasiya güvənib yola çıxa bilmərik. Motivasiya bəlkə də başlamaq üçün yaxşı bir qüvvədir, yaxşı bir təkandır, amma motivasiya o hədəfə gedən yolda sənin e, arxalanacağın bir dost deyil, haqındır. Çünki add üstündə baxın motivasiyanın bir motions deməkdir də, yəni ki bir motiv, motiv nə deməkdir? Motiv əslində səbəb deməkdir. Yəni əslində səni hərəkətə gətirən qüvvə deməkdir. Yəni çox hallarda bu hisslərlə bağlı olur. Məsəl üçün bir dəfə videonu açırsınız, arxada Quran da belə möhtəşəm bir səslə bir e, bir video 1 dəqiqəli video dinləyirsiz, görürsüz, artıq emosiyalarınız dəyişir. Artıq emosiyalar dəyişir, avtomatik fikirləriniz də dəyişir. Mən sabahdan belə eləyəcəm, sabahdan eləyəcəm deyirsəm, amma səhər durursunuz, yenə də in insansınız. Onca görə baxın, motivasiyadan insan daima qidalanıb bilməz. Çünki eyni videoya mən əminəm ki, qoyun 1 həftə baxın, artıq 7-ci gündə sizdə həmin o 1-ci gün yaratdığı təəssüratı yaratmayacaq. Çox istədiyinizə adilləşəcək. Bax, beynin belə bir spesifikası var. Onun üçün yoldaşlar, baxın, motivasiya başlamaq üçün yaxşı qüvvədir, amma bu yolda sizə, sizin daha doğrusu sadiq dostunuz, loyal dostunuz, arxanızda dostunuz olmalıdır iradə gücü. Olmalıdır daxili intizam nizam olmalıdır disiplin. Mən bu çoxdan sözdən çox xoşum gəlir çünki nə qazanmışam həyatda bu günlər o disiplin hesabına. Çünki öncələr mən də çox disiplinsiz insan idim. Ancaq hər şeyə bizə gəldi işə qasa gəlirdim necə digərlər. Hər şey edirdim, sonra 3 gündən sonra söndürdüm. Yəni mis, hətta videolarda da belə. Bir gün çəkirdim, video partlayırdı, söhbət qıldı 2016-17-ci illərdə, 1 ay sonra heç də çəkmirdim. Müxtəlif bəhanələrlə yayınırdım. Amm indi fikir versəniz, artıq mə disiplin hesabına necə hiss etməyimdən aslı olmayaraq gəlirəm, videolar çəkirəm, paylaşıram. Niyə? Çünki bu artıq nəticələrini gördüm. Disiplin konsepti barədə bəlkə mən saatlarla danışım və bu barədə mənim 5 saatlıq hətta təlimim var, amma qısaça sizə deyim ki, iradə gücü anlayışı belə bir şeydir ki, bax cümələnə deyirəm, bunu yadda saxlayın, bu mənim şəxsən özümün özüm üçün verdiyim bir düsturdur. Nə düşünməyindən və necə hiss etməyindən aslı olmayaraq başladığın işə davam etməkdir. Bax, burada iki açar söz var. Nə düşünməyin və necə hiss etməyin. Çünki biz bilirik ki, bizi hərəkətə gətirən qüvvələr mütləq şəkildə düşüncələrdir. Yəni hisslər durduq yerə mələ gəlməz, hisslərin başlama nöqtəsi düşüncələridir. Amma öz növbəsində düşüncələr hissləri yaratsa da, hisslər də öz növbəsində qayıdıb e, o həmin o düşüncələrə təkrar bir güc verən bir məfhumdur. Amma bunların ham, hamısı e, tabedir hərəkətə, davranışı. Məsəl üçün, siz videoya baxırsınız, bir düşüncə yaranır sizin beyninizdə və emosiyalar ona uyğun olaraq artıq nizamlanır. Ki, biz belə eləyəcəyik bir sər. Amma sərdur, məsəl, mənə baxırsın, və sən mənim ürəyimdə nədim, anladım ki, düşüncə budur, emosiya budur. Mən sərdurub dənizə çıxacağam, necə ki mən hər gün eləyirəm, paylaşıram. Mən də onun kimi 1 saat gəzəcəm, dinləməyəcəm. Amma sər tezlənən duranda, axı sənin e, hələ ki kimliyində işte dəyişməyib davranışında işte dəyişməyib davranış bunu dadmayib. Olsun dünən düşünmüsən, hiss etmisən. Səhər tezdən nə o düşüncə var? Düşüncə olsa da o hiss yoxdu. Hiss də yoxsa davranış artıq yaramayacaq. Ha bu halda nə edəmirsiniz? Ha bu halda fikir verin. Artıq əgər hiss yoxdursa motivasiya yoxdur. O zaman o düşüncəni aktiv saxlamaq üçün siz hərəkətə ehtiyacınız var aydındır. Hərəkət də iradə gücü hesabına olacaq. Yəni həmin anda nə hiss etməyinizdən asılı olmayaraq durmalısınız. Bəli, çətin olacaq. İşgəncəli olacaq ama durub etsən istə səbirici çıxdız, gəzdiz, ingilis dili dinlədiz və evə qaydanda iç dəfə artıq özünüzün özünüz üzərində bir qələbə qazalığını görəcəksiniz. Yəni davranışınız sübut eləyəcək ki, hisslərinizə sən olmasan belə biz işləyə bilərik. Sən varsansansa lap yaxşı, həvəslə işləyir. Amma sən olmasanda biz işləyəcək. Bax beləcə artıq e, düşüncələr və davranışlar bir-birlə içdəfə olaraq hisslərsiz kontakta keçir və bu artıq dediyim kimi daxili İntizamın, nizamın və yaxud da ki, disiplinin əsasını qoyur. Ümid edirəm ki, faydalı oldu. Bu mövzunu mütləq şəkildə davam etdirəcəm. Sağ olun, dostlar. Self study paketi barədə ətraflı məlumat əldə etmək üçün bizə müraciət edin.